Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Ölkə və dünya gündəmindən ən son yeniliklərlə Astv xəbərin saat 12 olan buraxılışını təqdim edirik. Əvvəlcə bu saatın əsas xəbər başlıqları ilə tanış olaq. Prezident İlham Əliyev Fransanın Avropa və Xarici İşlər Naziri Catherine Colonna'nı qəbul etdi. Ordumuzun döyüş maşınları çətin keçilən ərazilərdə. Hərbiçilərimiz zirehli texnikalardan atəş açdılar. Ukraynanın daha bir şəhərinə raket hücumu, ölən və yaralananlar var. Daşkənd Beynəlxalq İnvestisiya Forumu işə başladı. Təfərrüatlar birbaşa bağlantımızda. Sudanda 4-cü dəfə atəşkəs elan olundu. Toqquşmalarda yüzlərlə ölən var. İndi isə ətraflı. Prezident İlham Əliyev bugün Fransanın Avropa və Xarici İşlər Naziri Catherine Colonna'nı qəbul edib. Bununla bağlı hazırlanan geniş reportaja növbəti buraxılışımızda baxa bilərsiniz. Azərbaycan ordusunun hazırlıq planına əsasən ümumqoşun poligonunda döyüş atışlı təlimlər keçirilib. Döyüş maşınlarının çətin keçilən ərazilərdə idarə olunması, eləcə də zirehli texnikadan atəş açma üzrə tapşırıqlar yerinə yetirilib. Məşğələlərin keçirilməsində məqsəd hərbi qulluqçuların fərdi bacarıqlarının inkişafı və bölmələrin döyüş qabiliyyətinin daha da artırılmasıdır. Rusiya-Ukrayna müharibəsi davam edir. Ukrayna ordusu son sutkada 50-dən çox hücumu dəf etdiyini açıqlayıb. Nikolayeva raket hücumu isə tələfata səbəb olub. Nikolayev şəhərinə raket hücumu nəticəsində bir nəfər həlak olub, 23 nəfər yaralanıb. Ukrayna ordusunun Cənub Əməliyyat Komandanlığından verilən məlumata görə, zərbələr Qara Dəniz Akvatoriyasından kalibr tipli raketlər vasitəsilə indirilib. 4 raketdən biri çox mərtəbəli yaşayış binasına, daha biri fərdi evlərə düşüb. Digər 2 raketin hara düşdüyü açıqlanmır. Son sutkada Ukrayna ordusu 54 hücumu dəf edib. Rusiya qoşunları Baxmut, Avdiyevka və Mariinka istiqamətlərində hücum əməliyyatlarını davam etdirir. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Ən şiddətli döyüşlər yenə də Baxmut istiqamətində gedir. Mariinkada da döyüşlərin intensivliyi Baxmutda olduğu qədər yüksəkdir. Rusiya tərəfinin başlıca hədəfi Baxmut şəhərinə tam nəzarəti ələ almaqdır. Bu barədə isə Ukrayna Müdafiə Nazirliyi nəzdində Hərbi Media Mərkəzi məlumat yayıb. Qurumun ekspertlərinin sözlərinə görə Rusiya hərbi qüvvələri regionun digər şəhərləri Avdiyevka və Mariinkanı ələ keçirmək cəhdlərini də davam etdirəcək. Mərkəzin açıqlamasında qeyd olunur ki, Rusiya ordusu Ukrayna ilə müharibəyə 370 minə yaxın şəxsi heyət və 6 minə yaxın ağır texnika cəlb edib. Analitiklər hesab edirlər ki, Kremlin planı Ukrayna rəhbərliyini güc yolu ilə danışıqlara sövq etməkdir. Fərdə Abbasova, Ləman Rüstəmova, ASTV Xəbər. Davam edirik. Daşkənd Beynəlxalq İnvestisiya Forumu işə başlayıb. Özbəkistan dövlət başçısının da iştirak etdiyi mötəbər tədbirdə Azərbaycan geniş nümayəndə heyəti ilə təmsil olunur. İndi biz Daşkəndə bağlanırıq. Ətraflı məlumatı əməkdaşımız Əntiqə Fərəcova çatdıracaq. Salam Əntiqə, forum ölkəmizə beynəlxalq əlaqələrin möhkəmlənməsi iqtisadi əməkdaşlıq baxımından nələr vəd edir? Salam könüllər, vaxtınız xeyir. Sizi Özbəkistandan salamlayırıq. Bəli, Daşkənd 2-ci Beynəlxalq İnvestisiya Forumu bu gün artıq öz işinə başlayıbdı. Forumda ümumilikdə 50-yə yaxın ölkədən 2500 iştirakçı iştirak edir və forumun ilk sessiyasını isə Özbəkistanın prezidenti Şovkat Mirziyoyev açılışını etdi və gördüyünüz kimi hazırda çıxış edir. Forumun ilk sessiyasının mövzusuna gəlincə isə qlobal iqtisadiyyatda hökm sürən inflyasiya və qeyri-sabit olan əmtə qiymətlərinin fonunda Orta Asiya ölkələrini nə gözləyir və nə etməli sualı
detallara ətrafında hal-hazırda müzakirələr aparılır. Ümumilikdə isə 2 gün davam edən forumda 30-a yaxın diskussiya aparılacaq və forumu 200-ə yaxın mətbuat nümayəndəsi işıqlandırır. Mənim hələlik vermək istədiyim məlumatlar bunlar idi. Söz yenidən sizdədir. Könül, buyurun. Təşəkkür edirəm, Əntiqə. Mayın 1-dən orta məktəblərdə ibtidai siniflər üçün əlavə yaz tətili başlayır. Tətil mayın 5-nə dək davam edəcək. 6-7 may tarixləri şənbə və bazar gününə təsadüf etdiyindən şagirdlər ardıcıl 7 gün tətildə olacaqlar. Mayın 8 isə dərs günüdür. Hələlik isə bu qədər. Hadisələrin inkişafını ASTV Xəbərin növbəti buraxışlarında izləməyə unutmayın. Sağ olun.